Hər kəsə salam. Kim qolunda ağıllı smartfon gəzdirmək istəməz ki? Apple şirkətinin bu il təqdim etdiyi ağıllı saatlar deyərdim ki, bir iPhone'a, iPad'a bərabərdir. Apple saatlarını 3 istiqamətdə, seriyə 8, ultra və münasib büdcəli SE olmaqla qarşımıza çıxartdı. Məncə artıq hər kəsə bəllidir ki, bizim ağıllı saatlardan gözləntimiz saatı və ya təqvimi öyrənmək deyil. Qolumuzda smartfonumuzu əvəz edəcək bir cihaz daşıyırıq. Onun vasitəsilə biz ödənişlər edə bilərik, zənglərə də cavab veririk və daha nələr, nələr. Bu saatlar arasında Apple Watch seriyasından bir qədər fərqli olan Ultra modelini görürsünüz qolumda. Profesionallar üçün nəzərdə tutulan saat 49 mm-lik ekrana sahibdir. Baxan kimi böyüklüyü dərhal gözə çarpır, həm də qalındır. Bu isə nə deməkdir? O deməkdir ki, böyük bir batareya tutumu var. Ultra modeli 60 saata qədər enerji ömrü saxlaya bilər. Profesionallar üçün də dedim, sual yarana bilər ki, söhbət kimdən gedir? Kimsə dağa dırmanır, kimsə suyun altında dərin dalışlar edir. Bir sözlə, ekstrem idman sevərlər üçün mükəmməl bir saatdır. Funksionallığı ilə yanaşı, həm materialı, həm də qol bağları da elə bunun üçün nəzərdə tutulub. Gövdəsi titanla əhatələnib. Kənarları da titandandır ki, ekran az zədə görsün. Ekranın özü isə safir şüşədir. Dayanıqlıq ən üst səviyyədə. Ekran 2000 nitə qədər parlaqlığa çıxa bilər. Bu so deməkdir ki, siz suyun altında olanda belə ekranı aydın şəkildə görəcəksiniz. Quraşdırılmış sensorlar sayəsində suyun temperaturunu, hətta neçə metr dərinlikdə olduğunuzu belə görəcəksiniz. Sadə baxanda öyrəşdiyimiz Apple Watch-dan bir qədər fərqli düymələri ultrada görürük. Ekstrem idman növləri üçün nəzərdə tutulduğuna görə düşünüblər ki, qalın əlcəklərlə də istifadə oluna bilsin. Əlinizdə əlcək varsa narahat olmayın, bu düymələr vasitəsilə siz asanlıqla saatı idarə edə biləcəksiniz. Düymələrdən biri action düyməsidir. Onun vasitəsilə siz bəzi funksiyalara birbaşa daxil ola bilərsiniz. Məsələn, siz istəyirsiniz ki, əl fənəri yansın. Action düyməsinə sıxaraq əl fənərini yandırırsınız. Bəllidir ki, Apple Watch-larda sağlamlıqla bağlı bir çox funksiyalar var və bu funksiyaların yanına həm də temperatur ölçmə əlavə olunub. Əgər siz saatla yatırsınızsa və yuxu zamanı temperaturunuzda ciddi dəyişikliyi baş verirsə, saat bu barədə sizə xəbərdarlıq edir. Həmçinin xanımlar bu saat vasitəsilə aylıq periodlarına da nəzarət edə bilərlər. Apple ağıllı saatlarla nələr etmək mümkündür sualına layiqincə cavab verən yeni modelləri təqdim etdi. Aralarındakı qiymət fərqinə görə həqiqətən də hər üç model verilən məbləğin haqqını ödəyir. Əvvəldə dediyim kimi, SE büdcə dostudur. Əgər siz Ultra və 8 ala bilmirsiniz və Apple Watch-u çox sevirsinizsə, onda tərəddüd etmədən SE modelinə müraciət edə bilərsiniz. Həmçinin uşaqlarınıza hədiyyə etmək üçün də əla seçimdir. Yeni Apple Watch-lar haqqında bu qədər. Növbəti videolarda görüşərik.